Hər vaxtınız xeyir. Bakı, Şuşa, Azərbaycan və Türkiyə prezidentlərinin görüşləri məhz bu istiqamətlərdə keçiriləndə hər dəfə hansısa bir yenilikləri gözləyirdik və bu bizim həyatımıza baş verirdi. Sonuncu görüşə, məhz Naxçıvanda keçirilən görüşə baxanda aydın məsələ idi ki, yenə də hansısa bir iqtisadi nəticələri gözləməyə dəyər. Və məhz Naxçıvanda keçirilən görüşə baxanda prezidentlər İlham Əliyev və Rəcəb Təyyib Ərdoğanın görüşündən sonra dərhal göz qarşısına Zəngəzur dəhlizi gəlir. Hər halda bu məndə belədir. Amma eyni zamanda imzalanan memorandumlar, protokollar, müəyyən sənədlər eyni zamanda onu deməyə əsas verir ki, Azərbaycan, Naxçıvan və Türkiyə arasında yeni iqtisadi strateji məsələlərin startı verilir. Elə bu barədə danışmaq niyyətimiz var. İqtisad elmləri doktoru Profesor Elşad Məmmədov Real İntervizdə qonağımızdır. Elşad Məmmədov, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə. Bir qayda olaraq, məhz bu iki ölkənin, Azərbaycan və Türkiyə prezidentlərinin görüşündə bir sıra məsələlərlə yanaşı, eyni zamanda əsas xətt olaraq iqtisadi məsələlər keçir və iki ölkə arasındakı dövriyəyə də baxanda artıq milyardlardan söhbət gedir. Naxçıvan görüşü isə məndə belə bir təəssürat yarandı ki, növbəti yaxın bir neçə il üçün və bəlkə də çox yaxın bir müddət üçün çox vacib bir işlərin astanasındayıq, istər Azərbaycan, istərsə Türkiyə olaraq. Bilirsiniz, İlqar Məhəm, mən verilişimizin əvvəlində, söhbətimizin əvvəlində xatırlatmaq istəyirəm izləyicilərimizə də ki, 2020-ci ildə Azərbaycan öz torpaqlarını azad etdikdən sonra Azərbaycan və Türkiyə prezidentləri belə bir təşəbbüslə çıxış etdilər. Üç üstəgəl, üç formatı xatırlayırsınızsa və o formata müxtəlif münasibətlər oldu. Bölgədə də, bölgədən uzaq mərkəzlərdə də qısqançılıqla qarşılayanlar da oldu. Amma bütövlükdə bu format sabitlik və inkişaf formatı idi. Bax, bu məsələnin üzərində mən niyə dayanmaq istəyirəm? Əslində, bu altı dövlətin Azərbaycan və Türkiyə prezidentinin təşəbbüsləri əsasında regional iqtisadi əməkdaşlığa doğru getməkləri bir çox problemlərin aradan qaldırılması, o cümlədən siyasi müstəvidə üçün bir bünövrə ola bilərdi, bir zəmin yarada bilərdi. Bu yaxınlarda Türkiyə prezidenti başqa bir təşəbbüslə də çıxış etdi. Dörd ölkənin əməkdaşlığı ilə bağlı, bir dörd tərəfli sammitin keçirilməsi ilə bağlı. Artıq burada yeni format olsa da, əslində onun fəlsəfəsi yenə də sabitlik və iqtisadi inkişafla bağlıdır. Və iqtisadi inkişaf öz ardınca sosial inkişafı da, humanitar sahədə əməkdaşlığı da, siyasi müstəvidə də münasibətlərin sağlamlaşdırılmasını gətirməli idi. Və mən, bilirsiniz, bu Naxçıvandakı görüşün əsas fəlsəfəsini, ana xəttini və leitmotivini elə onda görürəm ki, bölgəyə sanki bu iki lider bir impuls ötürmək istəyir ki, bu son 30 ildə baş verən proseslər, bu münaqişələr, bu kommunikasiyaların bağlanması, iqtisadi əməkdaşlığın bir çox istiqamətlər üzrə mümkünsüzlüyü, bunlar ki, mövcud idi, biz artıq yeni dönəmə keçməliyik. Çünki ölkəmizin ərazi bütövlüyü təmin edildi. Azərbaycan ərazidə qalan bütün başqa ölkəmizdə olan bütün başqa millətlərə tam şəkildə bir tolerant münasibətin göstərilməsi ilə mən deyərdim ki, bir model qurmuş olur bölgə üçün. Və belə olan halda demək olar ki, biz artıq bu 30 illik geriləməyə son qoyaraq bir əməkdaşlıq düsturunu tapmalıyıq. Və bu görüşün də keçirilməsi artıq bu son antiterror əməliyyatından sonra məhz baş verməsi bunun və belə çağırışların bu görüşdə edilməsi hesab edirəm ki, təsadüfi deyil və region üçün bir fürsətdir. İndi əgər qonşu dövlətlər də bu fürsətdən istifadə etmək yolunu seçsələr, mən hesab edirəm ki, bu bölgəmiz üçün yaxın 10 illiklər nöqtəyi nəzərdən, həm iqtisadi baxımdan, həm sosial-humanitar inkişaf nöqtəyi nəzərdən, siyasi müstəvidə böyük bir imkanlar pəncərəsidir. Və təbii ki, o hansısa bölgədə yerləşən dövlət, ilk növbədə biz Ermənistanı nəzərdə tuturuq, buna yenə də destruktiv yanaşaraq öz münasibətini göstərsə, bu onun problemidir. Azərbaycan və Türkiyə istənilən halda və mən inanıram ki, bölgəmizin digər dövlətlərdə bu əməkdaşlığa gedəcək və bu əməkdaşlıq belə bir düstur olacaq ki, biz gələcəkdə
investisiyaları artıraraq, real sektoru inkişaf etdirərək, enerji, nəqliyyat dəhlizlərinin reallaşdırılmasına gedərək bir əməkdaşlıq düsturunu tapa bilək və bu dayanıqlı olsun. Çünki artıq bölgədə Azərbaycanla Türkiyə arasında formalaşmış bu münasibətlər, mən deyərdim ki, həm də Mərkəzi Asiya dövlətlərinin bu regional iqtisadi əməkdaşlığa cəlb edilməsi ilə, Rusiyanın bu prosesdə konstruktiv münasibəti ilə böyük imkanlar açır. Ermənistan isə bölgənin etiraf edək də, bunu yəni biz burada heç bir nə iştirak etmirik ki, bölgənin ən zəif, o cümlədən iqtisadi nöqteyi nəzərdən ölkəsi kimi özü marağında olmalıdır və bu Ermənistanın, mən deyərdim, hətta dövlətçiliyinin qorunması nöqteyi nəzərdən yeganə çıxışı oldu. Çünki başqa alternativlər nədən ibarət ola bilər ki? Gözləmək ki, uzaq mərkəzlərdən, Parisdən və yaxud Vaşinqtondan kimsə gəlib onlar üçün iqtisadi bir həməkdaşlıq düsturu quracaq. Bunların nə bir sərhədləri var, aralarında bu qədər məsafələr var. Yəni, bunu gözləmək ki, gedib Avropa İttifaqı ilə iqtisadi əməkdaşlıq qurub o bazarlara çıxa biləcək, bu son dərəcədə sadə lövlü olardı. Yəni, bilirsiniz, çox təəssüflər olsun ki, Ermənistan cəmiyyətində uzun 10 illiklər ərzində o utopik fikirlər o qədər kök salıb ki, bugün də onlar onlardan imtina edə də bilmir. Çünki artıq bu psixoloji cəhətdən var. Amma sırf pragmatizm nöqtəyi nəzərdən, iqtisadiyyatda da pragmatizm çox önəmlidir. Çünki siz indi hansısa bir siyasi şüarlar səsləndirmək olar reallıqdan uzaq, hansısa bir ideyalar, fəlsəfi fikirlər irəli sürmək olur, amma iqtisadi münasibətlər pragmatizmi xoşlayıb, sevir. Ona görə də iqtisadi münasibətlərdə pragmatizmə söykənərək biz tam şəkildə görürük ki, bugün bu iki dövlət, Azərbaycan və Türkiyə, bu iqtisadi əməkdaşlıq modelini təklif edir bölgəyə. Eyni zamanda qarşılıqlı iki tərəfli münasibətlər inkişaf edir. Qarşılıqlı ticarət dövriyyəsinin hətta 15 milyard dollara çatdırılması ilə bağlı bir impulslar var dövlət başçıları tərəfindən. Sözsüz ki, bu iqtisadiyyatın strukturunda müvafiq dəyişikliklərə əsaslanmalıdır. Çünki dövriyyənin artması yenə də onun keyfiyyət amilləri ilə bağlıdır. Bir var, siz xam mal ticarətini həyata keçirsiniz, bir də var ki, artıq yüksək texnoloji tutumlu, əlavə dəyər tutumlu məhsulların ticarəti baş verir. Bunun üçün də bazarların genişlənməsi lazımdır, bunun üçün də regional iqtisadi əməkdaşlıq lazımdır və biz görürük ki, nəqliyyat dəhlizlərinin tədricən işə düşməsi ilə, Zəngəzur dəhlizinin reallığa tədricən çevrilməsi ilə biz o cümlədən iqtisadi əməkdaşlığa bir təkan verəcəyik və son görüşdəki, son bu iki tərəfli sammitdəki bu qaz tədarükü ilə bağlı olan məsələ bu da olduqca önəmlidir. Çünki nəzərə almaq lazımdır ki, bir tərəfdən Naxçıvanın sosial-iqtisadi inkişafı ilə bağlı uzun illər ciddi problemlər var idi. Bunlar da təbii ki, bu münaqişə ilə bağlı idi. Xeyli müddət Naxçıvan faktiki olaraq blokada şəraitində idi. Sonra da Naxçıvanın dayanıqlı sosial-iqtisadi inkişafına onun coğrafi və bölgədəki proseslərin olması, o Naxçıvan həm də coğrafi mövqeyi bir qədər problemlər yaşadırdı. Amma indi o problemlər aradan qaldırıldı. Faktiki olaraq Azərbaycan tam şəkildə Naxçıvanın sosial-iqtisadi inkişafını reallaşdırması üçün həm investisiya imkanlarına malikdir, həm də digər tərəfdən bölgədəki o yeni reallıqlar Naxçıvanın sosial-iqtisadi inkişafının sürətlənməsini və mən deyərdim ki, keyfiyyətcə yeni mərhələyə keçməsini zəruri edir və bunun üçün şərait də var. Ona görə də bax, bu formatda bu sammitin keçirilməsi bir çox istiqamətlər üzrə çox olduqca vacib idi. Bir tərəfdən Azərbaycan daxili iqtisadi inkişafı nöqteyi nəzərdən və Naxçıvanla Azərbaycanın qalan hissəsi arasında kommunikasiyaların reallaşdırılması. Digər tərəfdən Zəngəzur dəhlizi yalnız Azərbaycan maraqlarına xidmət edən bir layihə deyil. Bu bölgə üçün lazımdır. Çünki bölgədə böyük güc mərkəzlərinin bir-biri ilə iqtisadi əlaqələrinin, o cümlədən Azərbaycan üzərindən Rusiya ilə Türkiyə arasında iqtisadi münasibətlərin formalaşması nöqteyi nəzərdən yeri gəlmişkən elə 10 noyabr bəyannaməsinin bəndlərindən biri kommunikasiyaların açılması idi. Düzdür, ondan sonra Ermənistan rəhbərliyi çox destruktiv mövqe göstərdi. Ardıcıllıq demək olar ki, yox idi bu illər ərzində Ermənistan rəhbərliyi mövqeyində. Amma bir daha qeyd etmək istəyirəm, önəmli qərarların qəbul olunması baxımından Ermənistanın bugün rolu olduqca cüzidir. Ona görə də mən hesab edirəm ki, bu layihələrin hamısının reallaşdırılması nəinki mümkündür, bu olmalıdır və bu sözsüz ki, bölgəyə sabitlik və inkişaf nöqteyi nəzərdən yeni bir nəfəs verməlidir. Yaşar, mən detallara baxanda məhz
bu görüş əsnasında qaz kəməri ilə bağlı, dəmir yolu ilə bağlı, yaşlı enerji ilə bağlı çox vacib məqamlara toxunuldu. Və bəli, elementar bir məsələyə baxa bilərik ki, həmin o qaz kəməri ilə ilkin olaraq istisna olunmur ki, Naxçıvana qaz gəlsin. Amma bu kəmər eyni zamanda əks tərəfə də vaxtilə qazı göndərə bilər. Və eyni zamanda, məhz Rusiyanın da bu istiqamətdə maraqlarının olduğunu nəzərə alsaq, İkinci bir tərəfdən baxıram, Ağbəndə qədər yollar sürətlə çəkilir, infrastruktur çox böyük sürətlə qaydasına salınır. Naxçıvan Türkiyə arasındakı yol və infrastruktur çox böyük sürətlə düzəlməyə başlayır. Arada balaca bir yer qalır, o da Zəngəzur dəhlizi. Ermənistanın mövqeyi bəlli, Rusiyanın mövqeyi bəlli. Mən 3 formatdan yavaş-yavaş gəlirəm. Gürcüstan aydın məsələdir, hələ ki, diyalı. Neytral vəziyyətdədirlər. İran haradasa başa düşmüyorlar ama ikinci bir tərəfdən eyni zamanda İran deyəsən yavaş yavaş 3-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 
bir tərəf kimi çıxış edir və təbii ki, söhbət təkcə Ermənistandan yox, onların elə havadarlarından da gelir. Amerikalılar bu dəqiqə oradadır, fransızlar özlərini evdəki kimi hiss edir. Bütün bunlara baxmayaraq, Naxçıvanda keçirilən görüş həm də o deməkdir mi ki, siz nə istəyirsiniz eləyin, bizim yolumuz birdir. Mən hətta deyərdim, İlqar müəllim, bu yalnız Azərbaycan və Türkiyənin deyil, bütövlükdə regionun mövqeyidir. Ve burada bir daha qeyd etmək istəyirəm. Siz onu olduqca belə mühüm bir məqam olarak vurğuladınız ki, Ermənistandan daha çox onun havadarları. Çünki Ermənistanın bir daha qeyd etmək istəyirəm, regionda baş verən proseslərə təsir imkanları çox məhduddur. Yəni, mən inanmıram ki, hansısa bir regional layihənin reallaşdırılmasına Ermənistan hansısa ümumiyyətlə təsir göstərə bilsin. Amma onun havadarları Ermənistan vasitəsilə və Ermənistan bugünkü rəhbərliyinin səsləndirdiyi fikirlərə mən bir mənalı şəkildə məhz Parisin və Vaşinqtonda müəyyən dairələrin mövqeyi kimi yanaşmağın tərəfdarıyam. Çünki mən bugünkü Ermənistan hökumətinin müstəqil siyasət yürüdə bilmək imkanında olmadığını, yəni hesab edirəm ki, bir mənalı şəkildə bildirə bilərəm. Öz sözü yoxdur. Bəli, və ona görə də bu həmin o paytaxtlardakı, həmin o müəyyən qrupların fikirləri kimi dəyərləndirilməlidir. Amma bilirsiniz, o globallaşan dünya sürətlə fragmentləşir, regionlaşır. Yəni global mərkəzdən artıq bütün dünyanı idarə etmək biz görürük ki, mümkün deyil. Afrikada hansı proseslər baş verir? Elə qonşu ərazilərdə Rusiya-Ukrayna münaqişəsi çərçivəsində biz görürük ki, artıq global institutlar işləmir. Və belə olan halda bölgə amilinin regionlaşmanın ön plana çıxması, regionun güc mərkəzlərinin artıq o global mərkəzlərdə müstəqil qərar vermək iqtidarında olmaları bu bir reallıqdır. Və bölgədəki əsas o mərkəzlər də biz görürük ki, məsələlərə bütövlükdə konstruktiv yanaşırlar. Amma bir şey də var ki, təbii ki, biz gözləyə bilmərik ki, bu məsələlər bir günün, bir həftənin içində həll olunacaq. Təsəvvür edin, 10 illiklər ərzində formalaşmış, yığılmış bu problemlər, digər tərəfdən o global güclər bu imkanları çəldən verirlər. Onlar da buna elə belə ağrısız yanaşmıraq. Onların da reaksiyası ağrılı olur ki, və maksimum biz artıq gələcəkdə bölgələr arası rəqabət çərçivəsində buna da fəaliyyət göstərməyimizə yəni hazır olmalıyıq. Çünki heç bir digər bölgə rəhbəriyi, belə deyək, razı olmayacaq ki, misal üçün, buradakı bu sabitlik, inkişaf, iqtisadiyyat nöqteyi nəzərdən bir rəqabət mərkəzinin formalaşması onlarla müqayisədə öndə olsun. Ona görə burada çox ciddi rəqabət olacaq və gözləmək lazım deyil ki, bir günə, bir həftəyə bu problemlər öz həllini tapacaq, bütün layihələr işə düşəcək və əminamanlıq sülh tam şəkildə bölgədə bərqərar olacaq. Bu proses ağırlı olacaq, buna da hazır olmaq lazımdır. Amma ümid verici amil ondan ibarətdir ki, hər iki ölkənin rəhbərliyi əsas tutaraq milli maraqları, eyni zamanda regional maraqları da prioritet kimi qoruyurlar və regionda iqtisadi sabitliyin, sosial inkişafın həyata keçirilməsinə demək olar ki, bir təkan verirlər. Və ona görə də mən düşünürəm ki, qonşu dövlətlərdə, Rusiyada, İranda, Gürcüstanın özü də, çünki Gürcüstanın da sosial iqtisadi inkişafı ilə bağlı böyük problemlər var və regional iqtisadi əməkdaşlıq olmadan bunları hansısa dövlət tam şəkildə özü özlüyündə müstəqil iqtisadi
inkişafını, sosial inkişafını təmin edə bilməz. Ona görə də əməkdaşlıq lazımdır və mən yeri gəlmişəm bir daha vurğulamaq istəyirəm. Daha geniş formatlı əməkdaşlıq, eyni zamanda Mərkəzi Asiya dövlətlərinin biz görürük ki, xüsusilə Azərbaycan vasitəsilə bölgədəki iqtisadi əməkdaşlığa nə qədər önəm verməsi bu göz qabağındadır. Elə bu yaxınlarda Düşənbədə keçirilən sammitdə də bu açıq-aşkar hiss olunurdu ki, ora yeganə bir kənar dövlət rəhbəri kimi Azərbaycan prezidenti dəvət olmuşdu. Bu da təsadüfi deyil. Bu, faktiki olaraq bölgəmizdə Azərbaycanın bax, bu regional iqtisadi əməkdaşlığın bir körpüsü olmasını deməyə əsas verir və eyni zamanda bir məqamı da vurgulamaq lazımdır ki, bilirsiniz, nə qədər o dağıdıcı qüvvələr kənardan bölgəyə təsirlər etməyə çalışsalar da artıq bir qanuna uyğunluqlar var. Və o qanuna uyğunluqlar o cümlədən iqtisadi müstəvidədir. Çünki uzun 10 illiklər ərzində bir valyutaya söykənən bir iqtisadi sistem var idi qlobal. O iqtisadi sistem harasa çox, harasa az, amma bu investisiya axınlarını iqtisadi inkişafa təkan verə resursları təmin edirdi. Bugün o resurslar olmadıqda bölgələr məcburdur ki, özləri üçün yeni əməkdaşlıq formulları, düsturları axtarıb tapsınlar və bu nöqtəyi nəzərdən də bax, bu formatlar çox önəmlidir. Mən hesab edirəm ki, bizim bölgədə artıq sabitlik və inkişaf nöqtəyi nəzərdən tam zəmin yaranmaqdadır və Azərbaycanla Türkiyənin bu bir tərəfdən iki tərəfli münasibətlərinin bu səviyyəyə qalxması və digər tərəfdən də bölgədəki rolu, konstruktiv rolu onu deməyə əsas verir ki, regional iqtisadi əməkdaşlıq çərçivəsində bölgədə yerləşən bütün dövlətlər öz dividentlərini götürə bilər. İndi hansısa dövlət, mən Ermənistanı burada yenə də nəzərdə tuturam, bu prosesdən kənarda qalsa, mən həmin dövlətin ümumiyyətlə gələcəyi barədə niçbin bir şey söyləyə bilmərəm. Halını acıyırsınız, ən yaxşı halı. Bəli, belə də demək olur. Məhz Naxçıvan görüşü, belə demək mümkündür mü ki, Azərbaycan və Türkiyənin iqtisadi maraqlarını yeni bir iqtisadi inteqrasiya modelini görürük. Avropa İttifaqının ölkələr arasında müəyyən bir iqtisadi inteqrasiya modeli var. Amma Azərbaycan və Türkiyənin iqtisadi inteqrasiya modeli nə dərəcədə real görsənə bilər? Bilirsiniz, əgər biz bu son illiklərin dinamikasına nəzər salsaq, tutaq ki, konkret bir istiqamət olaraq enerji daşıyıcıları segmentini götürsək, mən deyərdim ki, çox belə bir unikal bir əməkdaşlıq düsturu tapıb bizim ölkələrimiz. Yəni, faktiki olaraq Türkiyənin enerji balansının təminatında Azərbaycan olduqca mühüm rol oynayır. Eyni zamanda Azərbaycan Türkiyə iqtisadiyyatının əsas sərmayədarlarından biridir. Çünki Türkiyənin neft-kimya kompleksində Azərbaycan investisiyalarının kritik dərəcədə böyük rolu var. Və bütün bunlar onu deməyə əsas verir ki, bu növrə var. Amma tədricən biz bu əməkdaşlığı şaxələndirməliyik. Və o müstəviyə keçirməliyik ki, artıq qeyri-xam mal sektoru üzrə, qeyri-neft sektoru üzrə, qeyri-enerji sektoru üzrə də əməkdaşlıq olsun və biz daha çox hazır məhsullar istehsal edək və o cümlədən digər dövlətlərə də bizim ölkələrdə formalaşmış o əlavə dəyəri ixrac edə bilək. Burada Türkiyənin yeri gəlmişkən yaxşı təcrübəsi var. Türkiyənin emal sektorunun inkişafı ilə bağlı müsbət göstəriciləri mövcud olmuşdur və mən hesab edirəm ki, biz onlardan da istifadə edə bilərik və eyni zamanda digər bölgələrlə də bizim əməkdaşlıq üçün həm iki tərəfli, həm hansısa regional inteqrasiya qurumları çərçivəsində bütün imkanlarımız var və mən hesab edirəm ki, Azərbaycanla Türkiyə bax, bu istiqamətlər üzrə kifayət qədər konstruktiv əməkdaşlıq düsturunu reallaşdıra bilər. Minnətdaram sizə Elşad bəy. Çox sağ olun. Uğurlar. İqtisad elmləri doktoru Prof. Elşad Məmmədov real intervyuda qonağımız idi. Salamat qalın. Əsas odur.